Davay, Fazil döz Fazil. Yaxşı olacaq. Bu dəfə yaxşı olacaq hər şey. Bu dəfə hər şey yaxşı olacaq. Bilə, məndən cərrah çıxar ki, 2 litr yarım qanı qaldı. Yazıq öldü. So, onun içinə qoyma, qoyma, öldü, qoyma. Fazil, bağışla mənə. Hey bro, kanala abunə olmağı və bildirişləri aktiv etməyi unutma. Telefon zəng gəlir, telefonu götür görüm. Götür telefonu. Deməli belə bir şeydir. Deməli belə. Barmaqlara. Wey. Dayan. Bu belə, bu belə. 2 hours later. Hala balaca barmağı necə götürüm? 6 hours later. Balaca barmaq adı. Adı. Yox, yox, hələ ki niyyətimizə çatamadıq. Yox, dən düymələri tapım. O barmaq asıb. Hansı idarə edir barmağı? A few moments later. Bu bunu idarə edir. Şuralar, o barmağı hansı idarə edir? Hə, W onu idarə edir. Gördünüz, bled? Bax, gördünüz, bax, bu lazım idi mə. Ələ bax. Əməliyyatlara keçirik dostlar, Trigin the Gaming kanalındasınız, mən isə Septem, xoş gəlmişsiniz. Deməli, yox, hələ də öyrənəmədim mən bunu. Baş barmaq hansıdır? Əməliyyatlar, dostlar, Surgeon Simulator oynayırıq, simulator. Incomplete, əməliyyat, nə lazımdır? Patient name Bob. Bob zad qıdmırıq. Bunun adı olacaq Fazil. Haran ağrıyır, ay Fazil. Ürəyi ağrıyır, gözlə. Bunu nətər eləyim o tərəfə. Bıraq. Bıraq bunu, bıraq. İstəmirəm, bıraq. Əlmi ilişdi bu. Deməli, 5 litr, 600 qram şey var onun. Dən, qanı, bülə, nə çətin oyundu. Bunu götürürük belə. Gözdə. Gətir bura. Bütün barmaqlarını. Yekə düymə. Qan itirir Fazil. Fazil, bunu nətər kəsək? Bülə. Axala bunun içalatını, axala. Axala. Bıraq onu. Əbrədə çəkiz var imiş, gözdə. Qəlbətin nədir? Deməli, bunu belə çəkirik. Gəlirik. Bütün barmaqlarla götürürük bunları. Deməli. Dən, sən ağcıyanı mən nətər çıxardım? Tablet, nətər gördüm? Fazil, bağışla məni, Fazil. Simülərini aralayamıram. Gözdə, qoy bunu götürək. Getdi. Fazil, sən bircə tərpənmə, Fazil. Bircə tərpənmə, Fazil. Hər şey yaxşı olacaq. Fazil. Səs çıxartma bircə, Fazil. Fazil, qan axmasın, Fazil. Ağ ciyarını doğradım. Fazil, indən sonra siqaret çəkmə. So, bıraq onu. Fazil, papuqay sox yerinə. Dayan. Belə. Götür onu. Ürək içərdə döyünür. Fazil! Sadım düşdü içəri. Əlim ilişdi qavırqanda. Əlim ilişdi qavırqanda, bıraq köpə oğlu.
Fazil. Blə, əlim ilişdi. Uy, blə. o harasıdır? Qara ciyardı, nədə? Fazil, əlim ilişdi. Fazil. Fazil. Mən nə eləyim? Fazil. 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 Fazil, bırax. Aha, çıxdı qol. Əlim çıxdı. Çıxdı. Şükür ə. Götür görməyə çəkici. Fazil. Qoy, öl bulet Fazil. Yox, öldürmək yox, öldürmək yox. Bizim məqsədimiz öldürmək deyil. Qarğasını qırmaqdır Fazilin. Yer get burdan, çəkici zad lazımdır bizə. Balaca dəsmal niyə oynayır yerində? Dəsmalı götür. Dəsmalı götür. Tullota. Aparat getdi. Dəsmal əlimdə qaldı. Bırax. Bırax dəsmalı. Bırax dəsmalı. Bırax dəsmalı. İstəm. Blə. Fazil, bilirsən nə var? Yox, ondan yox. Fazil. Ala, bax, səyirə əməliyyat. Deməli, tut onu. Götürdük. Papuqay so... Fazil, bağışda. Fazilin başını örtdük. Gətir bura, gətir bura. Hələ ki, öyrəşəməmişəm bunun idarəsinə. Fazil. Aa, Fazil bağışda. Fazilin üzünə dəydi. Fazil. Papuqay s***. Şapalaqla, oğala, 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 çalatın oğala. Çıxart görün bunu, çıxart görün bunu. Çıxart, nə idi əlimdə gəldi, heç nə gəlmədi. Bülə, əlim qandı. Deməli, sox, sox bunun qara ciyərinə, sox, sox bunun içinə. Papuqay s***. Papuqay. Biz papuqaya fikir verməyin. Arxa fonda qığıq eləyən papuqaydır. Tütləşmə dövrüdür. Yəqin ki, tütləşmə istəyir də yəqin ki. Təkdir, erkəkdir. Prosta onlarda 31 nədir bilmirlər axı. Bıraq indi onu. O tərəfə tutla dəsmalı. O kirli dəsmalı apar, yaxalayın, gətirin. Yuyun, gətirin dəsmalı. Fazil. Narahat olma, bu dəqiqə septem sən ürəyin əməliyyat eləyəcək. Fazil. Fazil. Qorxma. Tamam lan, qorxma, geç damına qoyum lan. Qorxma, ananın gözləri yolda qalmayacaq, Fazil. Sən bugün evə gedəsən. Sağ qalsan, deyəm, biraz buradan kəsmək lazımdır. Fazil, ola bilər ki, arada qaracı yarın zadında gedə. O da olanda olur da, işdir. Həyatın işidir da, olanda olur. Dayan, dayan, səhv getdi. Ay, sal, davay, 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 davay. Bilə, bunu sonra tikmək var, ya, burasını. Bilə, qan getdi. Qaldır. Ay, sağ ol, bu başqa məsələ, bu başqa məsələ. Davay Fazil, davay, doğra, doğra. Ah, ağciyər getdi. Şo, tulla. Onun içində yox. Onun içində yox. Öldü Fazil. Onun içində yox. Tulla bilə, tulla dəmiri, tulla. Barmaqlama. Gəl bura Fazil. Barmaqlayım səni, gəl bura Fazil. Fazil, ağciyərini barmaqlayıram, Fazil. Deməli, dözlə, Fazil ölüm əyəqindədir. Çoo, ağciyar gəldi. Qaç, ağciyar, çıx, çıxart ağciyarı. Çıxart ağciyarı. Bilə, ağciyar çıxart. Ağciyardım, ağciyar bilə, nə yoxşur, yoxşur. Davay, ağciyar dərd çıxart, gerək simülər hamısını kəsərdim. Ay, tulla yetsin, bilə, o tərəfə. Bilə, qan gedir, qan gedir, bıçaq lazımdır. Dayan, iynə vurmaq lazımdır. İynə vurmaq lazımdır. Niyə vururam bilmirəm, yalandan. Nə? Tut iynəni. Tut iynəni.
Lazım deyil yine. Fazil, ölürsənsə həzlə ölmək lazımdır, gözlər. Belə, yox, bu yox. Belə, yox, bu da deyil. Belə, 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 hə. Bir də belə. Fazil, gəl. Ay Fazil, anan ölsün, ay Fazil. Aran ağrıyırdı, ay Fazil, təzdən 5 dəqiqə onun üstündə əlləşirik. Davay, Fazil, döz Fazil. Yaxşı olacaq. Bu dəfə yaxşı olacaq hər şey. Bu dəfə hər şey yaxşı olacaq. Biləm, məndən cərrət çıxar ki, 2 litr yarım qanı qaldı. Yazıq öldü. So, onun içində qoyma, öldü, qoyma. Fazil, bağışla mən. Uşaqlar, aranızda 4-cü qrup varsa, yəni tibdə oxuyan var idisə, nə zəhmət olmasa, madəyim, mən nəyisə eləyirəm. Çək çıxart. Tulla o tərəfə. Davay, sağ. Deməli. Aha, tutduq. Davay, elə bir balıq tuturuq. Davay, o tərəf, bu tərəf, o tərəf, bu tərəf. Bunu da tulla getsin. Yox, tullamadıq hələ. Blə, qayıtdı yerinə düşdü. Çup çup. Haya. Barmaqla sox çıxart dəmir. Qorğan içini. Bilsən nə var? Başqa çıxış yolum yoxdur. Oh, hell no! Oy, sənin ananı s*** burdan gəl! Bələ! Bələ! Drellə nürəyə əməliyyat eləyədim. Hər nəsə dostlar, bu yox. Fazili xilas eləyəmədi uşaqlar, təəssüf ki. Fazil çox yaxşı oğlan idi, xatirəsində nə deyə bilərdim? Yaxşı oğlan idi, də? Babış, Fazilin şəxsini tanımırdım, amma yaxşı oğlan idi. Dostlar, burada oynadığımız oyun Surgeon Simulator'du, 2013-cü il. Oyunu bəyəndinizsə, yeni cəhdləri görmək istəyirsinizsə kanalda, videonu like etməyi unutmayın və komentdə istəyinizi bildirin. Sağ olun dostlar, növbətdə əməliyyatlarda görüşənə.